Qafqazın şeyxi Həcü Allahşükür Paşazadə deyir ki, mən heç kimin qucağında oturmamışam. Mən isə ona sübut eləmək istəyirəm ki, Allahşükür Paşazadə, sən 93-cü ildə birinci Heydər Əliyevin qucağında oturmuşsan. Sonram isə Rusiyanın patriarxı Kirilin qucağında oturmuşsan. Sonram isə Xomeyninin qucağında oturmuşsan. Sənin qucaqlarda oturmağa məhəbbətin böyüdür. Bəli. Və ona görə də sənin günləri milyonların var. Neyin hesabına? Bu qucaqda oturmaqlarının hesabına. Sən günləri Azərbaycan xalqını ələ salırsan. Sən bugünlər Azərbaycan xalqı ilə oyun oynayırsan. Sən ki, vicdanın, namusun, qeyrətin nə olduğunu bilməyən bir məxluqsan. Hacı şükür. Allah şükür. Sənin bugünləri Azərbaycan xalqına elədiyi xəyanətlərin sayı hesabı bilinmir. Sən bizim, belə deyək də, gənclərimizi yoldan çıxartmışsan. Sən kimisə fahişəliyə, kimisə petuqluğa sürgələnmişsən. Yalandırmı bəlkəm sənin brilliantla olan ilişkin, sənin toliklə olan ilişkin, sənin damla ilə olan ilişkin, sənin o bayram nursuzla olan ilişkin, bunlar hamısı yalandırmı? Hə? Ay özünə həci deyib, həci adı sənə qənim olsun, həc ziyarəti sənə qənim olsun. Hə? Gedib o şeytana daş atmaq deyil, ən böyük şeytan sənsən, sənin özünü daşlamaq lazım. Bəli, çünki sən Azərbaycan xalqının həm milli dəyərlərinə, həm də dininə birbaşa zərbə vuran insansan. Azərbaycanda hicab qadağası qoymaq istəyirdiniz. Niyə səsin gəlmədi? Müharibə dövrü hardaydın? Hə? Hansı şəhidin ailəsinə getdin, başsağlığı verdin? Hansı şəhidin namazını qıldın? İndi sən çıxmışsan ortaya, bugünləri deyirsən ki, kiminsə fitvası ilə biz Qarabağ azad etmişik. Ətula, ay min üzlü, ünsür. Səni Allah özü bildiyi kimi cəzalandırılacaq. Heç darıxma. Narahat da olma. Sənin xalqdan, nəzir qutularından yığdığın pullar, oğlun üçün Çexiyada, özün üçün Çexiyada aldığın evlər, eşiklər, qızın üçün tikdirdiyin imarətlər, özün üçün tikdirdiyin imarətlər, bunlar hamısı əllərinizdən alacaq. Heç də narahat olmayın. Sizin axırınıza çox az qalıb. Bunu mən deyirəm və bilirəm nəyə görə deyirəm. Sənin kimi əclaflar həqiqətən də dörd divarda oturmalıdır. Çünki siz xalqın pullarını oğurlamısınız və buna görə də məsuliyyət daşımalısınız. Qucaq söhbətinə gələndə səni yenə də təkrar edirəm. Qucağa məhəbbətin böyüdür. Ona görə də sevirsən sən qucaqları. İndi də İlham Əliyevin qucağında oturursan. Otur. İlhamla bir yerdə iki yüzün də peçinə odun qoyacaq.